Z kompleks ədədinin həqiqi hissəsini tapın. 3Z üstəgəlsin 4i bərabərdir Z vur i üstəgəl 5. Z-ləri bir tərəfə keçirsək, Z 3 minus i bərabərdir 5 çıxılsın 4i. Z bərabərdir 5 çıxılsın 4i bölünsün 3 çıx i. Bilirik ki, kompleks ədəd nisbət şəklində yazdıqda onu cəbri şəkilə gətirmək üçün məxrəcin qoşmasına vurmaq lazımdır. 3 çıxılsın i, 3 üstə gəl i, 5 çıx 4 i vurulsun, 3 üstə gəl i bərabərdir. Məxrəcdə alırıq 9 üstə gəlinsin 1 və sürətdə isə 15 üstə gəl 5 i çıx 12 i və mənfi 4i kvadrat, yəni müsbət 4 verəcək bizə bərabərdir. 15 ilə 4, 19 üstə gəlinsin, minus 12 ilə 5-i çıxacaq 7i, bölünsün 9 ilə 1-in cəmi 10. Bərabərdir, 1,9 çıxılsın 0,7i. Bizdən Z kompleks ədədinin həqiqi hissəsi tələb olunur, həqiqi hissəsi 1,9-a bərabər olar.